Tez-tez çəkəcəyim, no problemlə bir ay aradan sonra yenə qarşınızdayam. Niyə çəkmirdim? Səbəb digər videolarımdır. Salam, qarşı mövzulardan danışacağım no problemə hər biriniz xoş gəlmisiniz. Birinci mövzumuz videonun adından da gördüyünüz kimi Allah bilir neyiniyib, sən cana deyin biləy də neyiniyib. Hamı nəsə elədiyini deyir, amma heç kim nə elədiyini bilmir. Bu nədə elə bir şifre ilə danışıram. İlkini deşifre edib bütün sözlərdə, hərfləri filan. Nə söylədiyimi anlamadınız? Gəlin ətraflı danışaq. Biri intihar edir, bu xəbər sosial şəbəkələrdə işıq sürəti ilə yayılır. Artıq adam postların, videoların altında olan şəhərlərə girməyə iyrənir. Elə mənasız düşüncələr yazılar ki aşağı, onlardan da biri Allah bilir neyiniyib. Məsəl üçün, başqa bir nümunə də göstərim. Ər arvadını öldürür. Şəhərlərə girirsən, ən çox yazılan və ən çox like yığan şəhərlər Allah bilir neyiniyib ki, vurub öldürmək lazımdır ki, elə yazırsınız. Daş dövründə bəlkə heç belə deyil idi. Şiddət istənilən bucaq altından baxıldıqda olmamalıdır. Qurban olduğum hamınızla şüurunuzu, ağlınızı verib də istifadə edə bilmirsiniz. Nəysə, bir-iki dənə beyinsiz məxluqa görə keyfinizi pozmayın. Bir sevindirici xəbər də deyim. Daha doğrusu oxuyum. Siz onu da ekranda bir yerlərdə görürsünüz. Türkiyədə yaşayan hər kəs bilir ki, avqustda Antalya'ya yağış yağmaz. Duaya deyil, elmə inanın. Nə oldu? Amur sevinci. Tedbir amaçlı Antalya'da yangınların ardından beklenen yağmur soğutma çalışmaları sürerken dün toprakla buluştu. Allah hamının dualarını kabul etsin. Ləzzət eləmədi. Hayır, doğrudan artık avqustu məktəblərin açılmağına da az qalıb. Plus 10-cu sinfən 5 hazırlıq birdən üstünə gələcək. Yəni ki, tətil bitir təəssüf ki. Hər gözəl şeyin bir son... Hər gözəl şeyin bir sonu var. Messi müəllim də getdi. Artıq El Clasico'nun azca marağı qalmışsa o da gedəcək. Amma yenə də pozitiv olun. 5 hazırlıqdan mənim vaxtım qalsa, mən də olacam. Zarafat edin. Bu arada hələ 10-15 gün var dərslərə, amma indidən deyim. Videolar 100% gələcək. Yəni ki, tam qaz devam ki. Ha, bir də bu il yaxşı bal toplamayan 11-ci siniflərə motivasiya vermək istəyirəm. Diqqətlə dinləyin. Ha bu arada, sırf iyi bir üniversiteye gidemedik diye insan olmaktan çıkmıyoruz. Hatırlatmak istedim. Hatırlatmak istedim. Sağ olun.